Hamıya salam dostlar, mən Nicat, kanalıma xoş gəldiniz. Dostlar, 2 ədəd 1800 nırcının qalibi açıqlanacaq indi, amma nırcı sabah sabah yox, bəlkə bugün veriləcək, bəlkə də sabah veriləcək. İndi keçəri çəkişə, ilk öncə girək, ora ilk 5 nəfər yazılmalı idi. İndi görək o 5 nəfər kim yazıb? Yazılıb 5 nəfər, amma görək kimlər yazıb, dəqiqləşdirək də dostlar. Dostlar, bir dəqiqə gözləyin. Oyundan çıxdım. Al, qaç tutun. Mənim kanalıma deyə gəldi. 235 abonə, çox sağ olun. Keçir aşağı. Olmucu asker. O keçən dəfə çəkişdən qazanmışdı. Sonra kim var? Nicat Kərimov. Murad Abdurrahmanlı. Üç oldu mən bunu. Famil Əsədov. İbrahim Ağay. Nəsdə olsa, mən çəkişə edib gəlirəm. Dostlar, qazanan bir dəqiqə, bağışlayın, çox üzr istəyirəm. Dostlar, qazanan yenə Aydın, bir də ki, bugün təzə qatılan Murad Abdurrahmanlı, təbrik edirlər. Dostlar, biraz nırcı gec gələ bilər, ya bugün axşam gələ bilər, ya da ki, sabah gələ bilər. Nəsə, sağ olun, salamat qalın, sonraki videolarda görüşmək üzrə. Bye, bye. Sağ olun.